Hörmətli Azmilafto izləyiciləri, bugün Çindən çox sərfəli bir təklif var. Mercedes EQS 450 Plus modelinə maşın demək servisin test drive maşınıdır. Amma ki sürülməyib, 92 kilometrdədir hal-hazırda. 93 kilometrdədir. Diskləri var. Bu elektromobil 2022-ci ilin 2-ci ay buraxılışıdır. Qara boz salonla bu elektromobili sərfəli qiymətlə Çindən əldə etmək istəyirsinizsə, buyurub Azmilavtoya müraciət edə bilərsiniz.